gezdik birlikte. Böyüyəndə kim olmaq istəyirsən? Qırçı, sən kim? Yalan demə. Hər gün, hər ay, hər il onun yolunda. Heç kəs qırçı olmaq istəmir. Həm sütçün darırız, həm də o qırın iyic. Adam var ki, gəl, diyanır, diyanır, o qırın iyin iyin iyidir. Mən özə qaynır orada, su pıq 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 eləyir belə. Axırıncı tiyanı da 2017-ci ildə verdim dəmirçilərə aparına. O vaxtca bildim ki, qır işi yoxdur, qır işi qutardı. Elə sənət olacaq ki, məsəl üçün 10 ildən sonra o sənət lazım olmayacaq. Bu da elə belə aradan çıxdı yavaş-yavaş, tarixə qoşdu. Dünyada ikinci bir şəhər yoxdur ki, qıra Bakı qədər məhəbbət bəsləsin. Dünyanın başqa şəhərlərində örtüyü kimi şifir, kirəmitdən istifadə edirlər. Bakının tarixi isə öz içində saxladığı hər şeyi qırla örtüb sanki. Buna görə də Bakı tarixi qır iyi verir. Ya da əksinə, qırdan Bakı tarixinin iyi gəlir. Bakının tarixindən doğrudan elə bir qır iyi gəlir. Niyə görə qır iyi gəlir? Çünki dünyanın heç yerində neft olmayanda bizdə neft çıxırdı. Bakı ətrafında meşə yoxdur, taxta ehtiyatı yoxdur ki, sən damı başqa bir şeylə örtəsən, dam məhsulu ola biləcək elə bir materiallar yoxdur. Ona görə o qır başqa şəhərlərdə rastlama çıxmadı. Demirsiniz, damınızı qırıyın, hə? Boş. Mən hazır. Amma bir dəfəli olsun da. Bu 3 mərtəbə dam var ha. Bu üstün dəmir şifirdir. Bu mən 82-ci ildə bunun damı mən qır işləmişəm bütün. Oranda mən işləmişəm. Sonra aşağı damı işləmişəm. Gecələri yuxuma girir meynəli damların. Heç bir yerdə yaşaya bilmir Bakı adamları. 1972-ci ildə qırçılıq sənətinə gəlmişəm. Qırt yanları var idi, qazanları var idi. Onunla işləyirdik, odunla yandırırdıq. Sökülür damdan, qazana tökülür. Töküləndən sonra pişirilir. Pişiriləndən sonra mazutu, yağı vurulur. Hazır eləyirsən, halva kimi pişirirsən onu da. Yaxşı qaynamaya düşəndən sonra başlayırsan dama verməyə. Vedrələyə doldurursan, verirsən. 5 il, gündə də, gündə iki tiyan da, parta parta. 5 ildən sonra 1-2 il, 3 ildə beləncə tasını işləmişəm, sən gəlmişsən, mənim damımı işləmişəm, o birisi gəlib işləmişəm, çox ucuz işləmişəm. Məsəl üçün, cəmaat 30 şirvanı işləyəndə, mən 15 şirvanı işləmişəm. Bakının məişətini qırsa təsəvvür etmək mümkünsüzdür. Qırlı dam quşbazlar üçün əlverişlidir. Şiferin üstündən quş uçurtmaq qəliz məsələdir. Qırlı damdan isə rahat quş uçurtmaq olar. Quşlar uçdu istəyənlərə, yuvalar qaldı. Yayın isti gecələrində Bakı sakinləri damın üstünə döşək salıb yatardılar. Günortalar isə sərin mehi hiss etmək üçün xalça pala salaraq damda uzanıb dincələrdilər. Bakılılar buna fransız balkonu mənasına gələn külafi rəngi deyirdilər. Bakı damlarında qır olan vaxtı, Rubiroiddən əvvəlki dövrdə yay olurdu, yayda damda xalça salırdılar, pala salırdılar, yatırdılar, dincəlirdilər. Mən özüm görməmişəm sözündür, bizim vaxtımızda artıq yığışdırmışdılar elə şeyləri. Niyə? Çünki kondisionerlər və ventilatorlar çıxmışdı artıq. Bu da təzə köməkçim, belə oğlandır. Başlayaq? Başlayaq. Hə, ver vedrəni görüm. Qırdan böyüklər kimi uşaqlar da faydalanardılar. Uşaqlar qırı saqqız kimi çeynəyər, banka qapağını qırla doldurub salk oynayardılar. Əyləncəmizin bir hissəsi də elə o qır idi, damlar idi. Uşaqlığını orada keçirən insanlar üçün həm də bir əyləncə vasitəsi idi. Qırın bəlkə yerləri olurdu, onu atırdılar ağızlarını, çeynirdilər. Yəni onu bir kirli, çirkli bir şey kimi bilmirdilər. Çünki bu qaynayıb, təmizləyib, bütün zirizi bilə əriyib gedib, əslində niyə qaynadırdılar? Qırın özü damda qalıb, onu tezdən qopardıb, əridib, tezdən eləyirdilər. Onu torpaq filan arasında gül bitirdi, ağat bitki də olurdu. Bütün bu zirizibini təmizləmək üçün onu tezdən qaynadırdılar və yandıqca təmizlənirdi. Onu dəqiqədə yaxşı bişirmirsən məsəl üçün, mazut vurursan, onda mazutu qutarır, yağı qutarır, başlayır çatlamağa. Çatlamağa onu gərək təzədən açıb pişirirlər. Elə ev var idi ki, ildə bir dəfə açıb pişirirlər. Bakının köhnə məhəllələrində ilin hər fəslində, ən çox da yayda qırçıları görmək olardı. Həyətlərdə iri tiyanlar qoyular, tiyanlarda bişən isti qırın qoxusu ətrafa yayılardı.
Adam vardı, geldi yanırdı yanında, o kırın iyini iyiydi. Ben özellikle kaynıyor orada, su pık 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 eliyor böyle. Adam öyle hoş yani. Kır dediğimiz şey tekrar tekrar pişirilirdi. Eyni kırı götürüp sökürdüler, kaynadırdılar falan. Mesela orada pişirende ne tökmek lazımdı ki zirzibili yaxşı təmizlensin? Mazut tökürdüler, mazut töküləndə qır yumuşaq olurdu. İşlədmək asan da olurdu. Yəni sən vedrə ilə tökdün, rahat yumuşaq yaydın. Amma tez də çartlayırdı. Peşəkar qırçılar, hansılar ki onun incəliyini bilirdilər, onlar mazut yox, su tökürdülər. Su tökəndə qarışdırmaq çətin olurdu, adamın qolları keyirdi filan, mən görürdüm də o prosesləri. Hətta biraz duz da tökürdülər, mənim o duzun da mənası var idi. Amma abi 5 il, 6 il o saxlayırdı. O dövrdə Bakıda qırçılıqla əsasən dağlılar məşğul olurdu. 53-cü ildə cəmaat köçdü gəldi Bakıya, kətlər qaldı boş. Cəmaat özünə iş tapmadı, dağlıların sənəti hələ bir qırçılıq oldu. Demək olar ki, bizim dağlılar 90% elə qırla gəlib çıxdı. Məsəl üçün, bu otağı mən elə qırdan işlədim, aldım. Tək dağlılar deyildi, bizim dilimizə düşmüşdü ümumiyyətlə deyirdik. Başqa qırçılar da var, hər jəkin özünün bir təmir briqadası olurdu. Bax, jəklər baxırdı bir şeyə. Onun içində bir qırçılar briqadası da olurdu ki, ərizə yazırdılar, gəlirdi cəmaatına. Amma onun içində başqaları da olurdu. Amma başqaları o cür yola verirdilər. Ona görə cəmaat axtarırdı, məhz o peşəkar dağlı qırçılarından gətirirdi. Qırçılar adətən Bakının köhnə küçələrində işləyər. Köhnə evlərin damlarını örtərdilər. Nəhəng, ağır, içində qır bişirilən sobalar sürülərək bir yerdən başqa yerə aparlardı. Ağır sənət idi, çətin sənət idi, insanların möhtac olduğu bir şey idi. Hörmət sahibi idi o adamlar. Onun necə eləməyindən asılı idi ki, sən qışın soyuğunda bir də görürsən evindən başladı su axmağa və yaxud da əksinə hər şey yaxşı olur filan. Məhəmməd qırçıdır. Xəstəxanadadır. Üstünə qır tökülüb, yanıb. Qırçılıq insan həyatı üçün təhlükəli olan peşələrdən idi. Qır qazanı o qədər qaynar olurdu ki, hətta ona cəhənnəmin qır qazanı deyirdilər. Bu qazana düşüb həyatını itirən insanlar da az olmamışdı. Qır tiyanını pişirəndə torbanı qazanın altına qoyub qızdırırdı. Onu qırın qazanın içinə salanda oradan görürdün ki, su sıçırırdı, ya qır sıçırırdı. Əsas su sıçırırdı, çünki qırın üzündə su olurdu. O sıçırayında ola bilərdi, tökülürdü, qolu var, zatı var. Ona görə də biz çox vaxt qollu köynək giyirdik ki, əlimiz zatımız yanmasın. İki nəfər işləyirdik. Yoldaşım yuxarıdan açır atır, mən də iki dənə tiyan qoymuşam, vururam. Tiyana çatanda gördüm ki, məsələ dəqiqli başıma oturdum yerə. Oturdum yerə bir kvadrat metriyə kimi qır, özü də bu qalınlıqdə. Qışın günü olğa, əgər başıma düşdəydi, parça-parça eləmişdi. Demək, burdan necə şəbkə vardı başımda, bələnti, sinindi düşdü, burdan bir balaca açdı. Şimdə dilimi kəsdi, burdan paralel çatlamışdı mənim şey başıma. Onun zərbəsindən o dəymirdi. Dəysəydi parça-parça, indi dünyada yox idi. Oradan sonra təkikdi bir ay. Artıq 80-ci illərdən qırlı damlar şifirlə əvəzlənirdi. Beləcə, qırçılıq sənəti də yavaş-yavaş tarixə qovuşurdu. Axırıncı qır işi hələ yasamalda olub, adamı sökmüşük, qır da vermişəm, ondan sonra tol da vermişəm. Şifir çıxandan sonra, məsəl üçün, dəmir çıxandan sonra yavaş-yavaş aradan çıxardım televizyada dedikləri, elə sənət olacaq ki, məsəl üçün, 10 ildən sonra o sənət lazım olmayacaq. Yani bu da elə belə aradan çıxdı yavaş-yavaş, getdi. Tarixə qovuşdu. Axırıncı tiyanı da 2017-ci ildə verdim dəmirçilərə fabrikə. O vaxt bildim ki, bu sənətin bu qırışı yoxdur. Qırışı qutardı.